mənim əllərim vəziyyəti, baxın, bu qabarlıq, qaralmış əllərimlə işlədiyim işçi. Yalnız və yalnız onların bir məqsədlər var. Məsəl üçün, mən bu günləri haqqımı tələb eləyirəmsə, digər yoldaşlar mənim tərəfimi tutanda istər-istəməz hamısını hədələyirlər ki, onu çıxartırıq işdən, siz də çıxarsınız. O ailə özü uşağınızı az qoymaq istəmirsinizsə, səsinizi kəsin, oturun yerinizdə. Ona qədər cəmat heç kim səsini çıxarda bilmir. Sakit Əliyev 2016-cı ildən Sokarın layihəsi olan Astarxan servisdə işləyib. Daha sonra isə gübrə və polimer zavodunda fəaliyyətini davam etdirib. Bu ilin əvvəlində isə 11 saat işləməsinə baxmayaraq 10 saatlıq iş rejimində hesablanmış maaşa etiraz etdiyi üçün və maaş kartı tələb etdiyi üçün onu işdən azad ediblər. İşdən çıxarılma səbəbini soruşduqda isə müqaviləsinin bitdiyini deyiblər. Lakin Sakit deyir ki, bu səbəb əsassızdır, çünki o firma ilə 3 illik müqavilə bağlayıb. Sakit deyir ki, işlədiyi zavodun rəhbərliyi işçilərin əməyini istismar edir. Haqlarını tələb edən işçiləri isə işdən çıxaracağı ilə hədələyir. Mən Əliyev Sakit Ayazoğlu, Astarxan Servisi Məmzərin işçisiyəm, qəlb ustasıyam. 2016-cı il aprel ayın 27-sindən Sokarın layihəsi olan Astarxan Servisdə işləmişəm. Polimer gübrə zavodunda, sonra isə həmin şirkətinin Astarxan Servisinin göstərişi ilə polimer zavoduna getmişəm. Aprel ayının 3-ündən mən maaş kartımı və maaşımı tələb etdiyim üçün bir də 11 saat iş rejimin qoyub 10 saatın pulun verdikləri üçün narazılıq etdiyim üçün mən işdən çıxardıblar. Mənim şəxsən evdə yoldaşım beyin sudurqası xəstəsidir. Uşağım Heydəli fondunun dəstəyi ilə müalicə olunur, reflux xəstəliyi ilə. Yəni ki, bütün bunların hamısını şirkət özü də bilir də. Yalnız və yalnız orada mafiyadır. Əl adında şəxs maklerdir. Nəsirov Manaf, Nəsirov Vasif qardaşlar orada öz qohum əqrəbələri ilə birlikdə 450 nəfər işçi işləyir. Hamısının maaş kartları özlərində. Kim ki maaş kartını tələb edib alır mən kimi işdən çıxardırlar. Onların da məqsədi odur ki, hər bir işçiyə 200 manat, 300 manat artıq pul yükləyib, cəmatın az bir miqdarda pul vermək. Bu da hər ayda 200 minə yaxın pul deməkdir. 200 minə yaxın pulu mənimsəyirlər də? Bəli, buna da ki, rüşvətxorluq və korrupsiya idarəsi hamısı da göz yumur. İşdən çıxarıldıqdan sonra Dövlət Əmək Müfəttişliyinə müraciət etdiyini deyən Sakit hələ ki, heç bir cavabın olmadığını bildirdi. Mən Dövlət Əmək Müfəttişliyinə müraciət eləmişəm rəsmi şəkildə, kağızlarım üstündə göstərə bilərəm. Bu il mart ayının 9-unda, 3-cü ayın 9-u Dövlət Əmək Müfəttişliyinə rəsmi olaraq ərizə ilə verilə kağızda budur. Bəs nə dedilər orada? Orada mənə dedilər ki, yaxın günlərdə sizə məlumat veriləcək və sizin ərzinizdə cavab veriləcək. Bir sonra isə ölkənin birinci xanımına teleqraf vasitəsilə müraciət eləmişəm. Bu da cavabı gəlib mənə 27 martda. Hələ bugünkünə qədər də 27 mart cavabı gəlib ki, məktub çatıb. Amma heç bir şey yoxdur. Səlim Müsnov canəblarına şəxsən məktublarına müraciət eləmişəm. Heç bir tədbir yoxdur. Mən özüm tuturam buradan ölkə prezidentinə. Siz həmişə deyirsiniz ki, mən özüm xalqın keşikçisiyəm, xalqın xidmətçisiyəm. Yaxşı, əgər siz xalqın xidmətçisisinizsə, yerdə qalanlar bu ünsürlər deyək, parazit mi deyim, nə adlandırım bilmirəm. Hamısı deyir, mən Naxçıvanlıyam. Yaxşı, bəs onda Azərbaycan niyə bölürük? Bəs bu fəhlə sinifi nə üçündür? Şəxsən çərçivə mən özüm olmaq şərti ilə Qarabağ iştirakçısı olmuşam. 5 il döyüş mövqeyində xidmət eləmişəm. Amma budur bizə olan hörmət. Axı bu dövlət deyilən xalqındır. Əgər bu xalqı əzilirsə, hansı dövlətçilikdən danışa bilərik? Bunu üzümü tutan hörmətli prezidentimizdən, cənab prezident. Mən heç bir partiyanın üzvü deyirəm, heç bir partiyanı dəstəkləmirəm. Mən sadə vətəndaşam, sadə zəhmətkeş insan, zəhmətimi tələb edirəm. Mənim tələbim odur ki, ölkə prezidentindən xahiş edirəm. Məni işdən çıxardıblar, 3 aylıq maaşım, gündə 27 manat işləyirəm. Təzminat şəklində 3 aylıq maaşım ödənilməlidir. Bir il işləyirəm şirkətdə, işlədiyim müddət dövründə 21 günlük məzuniyyət pulumu, bir də mənim 33 günlük maaşım var, o verilməlidir. Yəni, bunların hamısından şirkət imtina eləyir. Xahiş edirəm, bu haqda tədbir görülsün. Qeyd edək ki, hər zaman olduğu kimi qarşı tərəfin fikirlərini işıqlandırmağa hazırıq.